Mən Elvi Muradxanlı. Bu gündən çalışacağım avtomobillər, tuning və modifikasiyalar haqqında bildiklərimi danışam. Böyük disklər maşınınıza təsir edir. Maşınımızın estetikasına və performansına təsir edən vasitələrdən biri də disklərdir. Daha böyük disklər daha ağır olur. Buna görə də avtomobilin fırlanan çəkisi artır. Fizikadan da bildiyimiz kimi, mərkəzdən qaçma tərcihinə görə fırlanan çəki mərkəzdən nisbətən daha çox güc tələb edir. Zavod istehsalına ağır disklər maşının sürətlənməsinə, sürətləndikdə isə tormoz məsafəsinin çoxalmasına səbəb olur. Yanacaq sərfiyyəsi də artır. Disklərin diametri artdıqca təkər profili azalır. Ona görə də çıxışa düşdükdə zərbə birbaşa təkər və aski hissələri vasitəsilə avtomobilin amortizatorlarına keçir. Bu da onların aşınmasını hiss olunacaq qədər artırır. Yəni, daha tez xarab olur. Disk diametri nə qədər böyüdürsə, yol səhətindəki nahamarlıq daha çox hiss olunur. Böyük disklərə yeni təkər vurulduqda avtomobilin idarə olması yaxşılaşır. Çünki bu halda yol səthi ilə təmas artır və ani manevr zamanı avtomobil yolda daha güvənli hiss olunur. Döngələrə daha sürətli girmək, sürüşmə təhlükəsini azaltmaq mümkündür. Disk ölçüsü böyütmək və eyni anda performans itirmək istəmirsinizsə, Forged, yəni sıxılmış metal ilə istehsal edilmiş və ya karbondan olan disklər sizin köməyinizə çata bilər. Bugün Koenigsegg, Rimac, Porsche, Ferrari kimi superkarlar və hiperkarlarda karbon disklər istifadə edilir. Lakin bir dəst diskin orta qiyməti təqribən 15-20 min dollar təşkil edir. Zavod istehsalındakı diski dəyişərək böyük disklərə keçməyə mənfi cəhdləri. Sürətlənmə yavaşlayır, tormoz məsafəsi artır, yanacaq sərfiyyəti artır. Şasi hissələri daha tez sıradan çıxır. Müsbət cəhətləri isə treklərdə aqressiv sürüş zamanı performansa ciddi təsir edir. Döngələrə daha əmin girmək mümkün olur və ən önəmlisi avtomobilin gözəlliyi artır. Performansa təsir göstərən amillərdən başqa biri isə keyfiyyətli mühərrik yağıdır. Zik yağlarından istifadə edərək mühərriğinizin ömrünü uzada və mühərrik hissələrinin aşınmasını azalda bilərsiniz. Bəs disk ölçülərinə görə cərimə tətbiq oluna bilərmi? Qanunvericilikdə disk ölçülərə bağlı heç bir maddə yoxdur. Yəni disk ölçüsünə görə avtomobil duracağı təyin edilə bilməz. İstehsalçı zavodun hər bir avtomobil üçün təyin etdiyi disk ölçülərini aşmaq sizin həyatınız üçün təhlükə yarada bilər. Çalışaq yol yoldaşlarımızı qanun çərçivəsində tuning edək və yollarda təhlükəsiz hərəkətimizi davam edək. Əgər siz maşında komfort yox, estetika, görünüş istəyirsinizsə, böyük ölçülü disklər keçməyin tam zamanıdır.